Salam əziz məktəbli dostlar və mən izləyən valideynlər. Bugün Çınarın didaktik materiallar və saytından mövzu 4-ü izah edəcəm. Çox rəqəmli ədədlərin toplanması. Gördüyünüz kimi burada 2 ədəd verilib. Həmin ədədləri toplayıb cavabı, yəni cəmi aşağı yazacağıq. Əvvəlcə təklikləri toplayırıq. 4-ün üstünə 6 gələndə 10, 0 yazırıq 1 yadda. 0-ın üstünə 5-i gəlirik, edir 5, 1 də əlavə edirik 6. 7 yüzlüyün üzərinə 1 yüzlüyü əlavə edirik, edir 8. 2 minliyin də üzərinə 5 minlik gəlirik, edir 7. 7860. Burada da 3 təkliyin üzərinə 7 təklik gəlirik, edir 10. 0 yazırıq, 1 yadda saxlayırıq. 9 onluğun üzərinə 0 gələndə edir 9. 1 də yadda saxladığımızı əlavə edirik, olur 10. 0 yazırıq, 1-i yenə yadda saxlayırıq. 8 yüzlüyün üzərinə 5 yüzlük gələndə eləyir 13. Yadımızda saxladığımız 1-i də əlavə edəndə olur 14. 4-ü yazırıq, 1-i yadda saxlayırıq. 1 minliyin üzərinə 2 minlik gələndə edir 3. 1-i də əlavə edirik. Yadımızda saxlamışdıq. Olur 4. 4400. Yenə də eyni qayda ilə mən bunu artıq sürətli bir şəkildə deyəcəm. Deməli 8143. Aha. İkincidə isə həll edəcəyik. Uşaqlar düşünürəm ki, yəni bu asandır sizin üçün. 8-in üstünə 2 gələndə 0, yəni 10 edir, 0 yazırıq, 1-i əlavə edirik. Onluqların üzərinə 4-ün üstünə 6 gələndə 10, 1 də əlavə edirik, 11. 1-i yazırıq, 1-i əlavə edirik yüzlüklərin üzərinə. 7-in üstünə 3, 10, 1 də əlavə edirik, 11. 1-i yazırıq, 1-i əlavə edirik 2-nin üzərinə, 2-nin də üstünə 1 gəlirik, edir 3110. Uşaqlar düşünürəm ki, bunu özünüz eləyə bilərsiniz. Mən burada 4 dənəsini yazmışam həllini. Sonuncu ikisini izah edeyim. 1-in üstünə 7, 8, 4-ün üstünə 4, 8, 3-ün üstünə 2, 5, 9-un da üstünə 1 edir 10. 8-in üstünə 3, 11, 1 yazırıq. 1 yadda 9-un üstünə 6, 15, 1 də yadda 16. Baxın 8-in üstünə 3 gələndə 11 eləmişdi, 1-i əlavə eləmişdi onluqların üzərinə. 4-ün üstünə 2 gələndə 6, 1 də əlavə eləmişdi. Baxın 9-un üstünə 6 gələndə 15 eləmişdi, 1 də əlavə etmişdi, 16 olmuşdu. 16 yazmışdıq, 1-i əlavə etmişdi yüzlüklərə. 4-ün üstünə 2, 6, 1 də əlavə edirik, olur 7. 3-ün də üstünə 5 edir 8, 8761. Uşağa digərlərini cavabını artıq burada görürsünüz. Yəni cavaba fokuslanmayın da, siz çalışın tapşırığın həllinə fokuslanın. Necə eləyəcəyinizi videonu saxlayın, həll edin. Sonra isə mənim yazdığımla yoxlayın. Burada maraqlıdır, model verilir və modelə uyğun cəmi hesablayıb yazacaq bura. Sonra həmin ədədi sözlərlə yazacaq. Baxın, burada 3 minlik var. Baxın, 1, 2, 3 minlik. 1 yüzlük, 3 onluq, 2, 4, 6 daha təklik var. 3136-nın üzərinə gələcək 2 minlik, 4 yüzlük, 1 onluq, 4 təklik. Bunları toplayanda 6 təkliyin üzərinə 0, 6 təkliyin üzərinə 4 təklik gələndə edir 10. 0 yazırıq, 1 yadda saxlayırıq. 3 onluğun üzərinə 1 onluq gələndə 4 edir, 1-i də yadımızdaydı, eləyir 5. 1 yüzlüyün üzərinə 4 yüzlük gəlirik, edir 5. 3 minliyin də üzərinə 2 minlik gəlirik, olur 5. Cavab da 5550. Bunu sözlə də qarşısına yazırsınız 5550. Digər tərəfdə də baxaq. 2 minlik var, 3 yüzlük, 3 onluq, 3 təklik, 2333. Üstə gəl 1 minlik, 2 yüzlük, 6 onluq, 2, 4, 6, 7 də təklik. Bunları toplayırıq. Baxın, mən artıq toplamışam burada. 3-ün üstünə 7 gələndə 10 edir. 0 yazırıq, 1-i əlavə edirik onluqların üzərinə. 3-ün üstünə 6 gələndə 9, 1 də əlavə edirik, olur 10. 0 yazırıq, 1-i əlavə edirik yüzlüklərin üzərinə. 3-ün üstünə 2, 5, 1 də əlavə edirik, 6. 2-nin də üstünə 1, 3 edir, 3600. Sözlə də uşaqlar orada yazırsınız. Deməli, hara baxırdıq?
4-cü tapşırıqda hesablayın. Yenə də düşünürəm ki, uşaqlar burada heç əlavə izaha ehtiyac yoxdur. Bu onsuz da asandır. Burada 3-ün üstünə 2 gələndə eləyir 5. 2-ün üstünə 8 gələndə 10 eləyir. 0 yazırıq, 1-i əlavə edirik yüzlüklərin üzərinə. 0-ın üstünə 1 gələndə 1, 1-in də üstünə 1, 2. 1-in də üstünə 1 gələndə edir 2. 2205. Yəni uşaqlar düşünürəm ki, əlavə izaha ehtiyac yoxdur. Hələ bu söz təkrar edirəm, amma burada artıq yazdığım üçün baxın bunu izah edim. 4-ün üstünə 7, 11. 1 yazırıq, 1 əlavə edirik onluqların üzərinə. 9-un üstünə 6 gələndə 15, 1 də əlavə edirik 16. 6-nı yazırıq, 1 əlavə edirik yüzlüklərin üzərinə. 8-in üstünə 8 gələndə 16, 1 də əlavə edirik, eləyir 17. 7 yazırıq, 1 əlavə edirik minliklərin üzərinə. 7-in üstünə 8 gələndə 15, 1 də əlavə edirik. Artıq burada 16-nı tam şəkildə yazırıq. 5-ci tapşırıqda isə məsələləri həll edin. Cədvəldə arzunun 1 il ərzində hər fənn üzrə işlədiyi test sayı verilmişdir. Məsələn, 1 il ərzində Azərbaycanla 6242, riyaziyyatdan 4563, məntiqdən isə 1156 test işləyib. Buna əsasən arzu il ərzində cəmi neçə test işləmişdir? Nə edəcək? Əlbəttə ki, burada üçünü də toplayacağıq. Görüm, hara toplayıb yazmışam mən. Aha. Baxın, burada toplamışam artıq 11961 alınıb alınıb. İstəyirsiniz ikisini toplayın, cavabın üzərinə, sonra üçüncünü gəlin. Və ya da istəyirsinizsə üçünü də birdən toplayın. Mən üçünü birdən toplamışam. Məsələn, 2-nin üstünə 3 gəlmişəm 5, 5-in üstünə 6 gəlmişəm 11. 1 yazmışam, 1-i əlavə etmişəm onluqların üzərinə. 4-ün üstünə 6 gəlmişəm 10, 10-un üstünə 5 gəlmişəm 15, 1-i də əlavə etmişəm 16. 6 yazırıq, 1-i əlavə edirik yüzlüklərin üzərinə. Uşaqlar, istəyirsiniz, baxın, bu hissəni toplayıb, sonra 1-ə əlavə edin. Və ya da ki, 1-in üstünə 2 gəlir, 3 eləsin, 3-ün üstünə 5, 8, 8-in də üstünə 1, 9 eləyir. Və 6-ın üstünə 4, 10, 10-un da üstünə 1, 11. Burada da şəkilə əsasən evlə bazar arasındakı məsafəni müəyyən edəcəyik. Bunun üçün biz nəyi bilməliyik? Görürəm ki, evlə məktəbin arasındakı məsafə 1287-dir. Məktəblə bazarın arasındakı məsafə isə 1614 metrdir. Deməli, evdən bazara qədər olan məsafəni toplamaq üçün 1287-nin üzərinə 1614-ü gəlirik. Eləyir 2901. 6-cıda yenə də asandır. Misalları həll edirsiniz və cəmi yüzlüklərə qədər yuvarlaqlaşdırın. Mən artıq burada həll etmişəm. 6-ın üstünə 2 gəlir 8, 7-nin üstünə 7 gəlir 14. 4 yazırıq, 1 əlavə edirik yüzlüklərin üzərinə. 1-in üstünə 9, 10, 10 üstünə 4, 14. 4 yazırıq, 1 əlavə edirik minliklərin üzərinə. 1-in üstünə 1, 2, 1 də əlavə edirik 3. Burada alındı 3448 və yüzlüklərə qədər yuvarlaqlaşdır deyirsə, biz baxırıq yüzlüyün sağındakı mərtəbə rəqəminə. Burada 4 yazılıb, 4 olduğu üçün yüzlük mərtəbəsi 1 vahid artmır. Olduğu kimi qalır. Olur 3400. Yenə də eyni qayda ilə uşaqlar, baxın, hər birini yazmışam və sonuncunu da yuxarıda, sonuncu deyəsən, sonuncudan əvvəlki idi. Məsələn, burada birində mən yenə izah edeyim. 7-nin üstünə, mən burada niyə bildirmişəm? 1-in üstünə 7 gələndə 8, 4-ün üstünə 6 gələndə 10 edir. 0 yazırıq, 1 əlavə edirik yüzlüklərin üzərinə. 1-in üstünə 5, 6, 6-nın da üstünə 7, 13. 3 yazırıq, 1-i əlavə edirik minliklərin üzərinə. 1-in üstünə 6, 7, 7-nin də üstünə 8, 15. 15308 edir. 15308 də yüzlüklərə qədər yuvarlaqlaşdıranda sağdakı rəqəm 0 olduğu üçün 3 artmır. Olduğu kimi qalır. Digər 2 rəqəmin də yerinə 0 yazırıq. Olur 13000, 15300. Baxırıq, deməli, 7-ci misala hesablayın və boşluqları doldurun. Mən əvvəlcə istəyirəm buradakı rəqəmləri, ədədləri yazmışsınız üçün. 2315, 2315. 4556, 4556. Toplayırsınız, cavabı yazırsınız bura. Mən digər tərəfdə göstərəcəm topladığımı. Sadəcə olaraq burada istəyirəm ədədlər yazım. 7034. Uşaqlar, burada hansı mərtəbənin adı çəkilmədi? Yüzlük mərtəbəsinin. 7000 yüzlük mərtəbəsi çəkilmədiyi üçün 0 qoyuram. 34. Üstəgəl 3060. 3000 yüzlük mərtəbəsinin adı çəkilmir. 62.
7034-ün üzərinə 3062-ni gəlirik. Cavabı yazırsınız bura. 4046. 4000. Yenə də yüzlük mərtəbəsi yoxdur. 46. 4046. 5118. Bu asandır. 5118. Aha. Burada 10800. 10800. 10800. 1680. 1680. 16060. 16000. Görürsünüz, yüzlüğün adı çəkilmir. Ona görə 0 qoydum. 60. Təklik də çəkilmədiyi üçün 0 qoyuram. 7540. 7540. Uşaqlar, indi bunları toplayırsınız, cavablarını qarşısında yazırsınız. Deməli, uşaqlar, burada toplamışam. Burada çalışıb mən bura 4-ün üstünə 1 gəlib 6, 5, 1 əlavə edib 6 eləyib. Çalışıb 1 onluq əlavə eləmişdim. Bura yəni ola bilər yorğunluqdan olmuşdu. Bura heç nə əlavə etməmişəm. Yəni 0-ın üstünə 1 gəlirik, edir 1. Sonra D budur, E isə burada yazılıb. Və yəni hər, məsəl üçün, burada 6871 eləməyib. Gəlirsiniz, burada 6871-i yazırsınız. Eni ilə ora baxırsınız, cavablarını buyurasınız. Yəni, baxmayın, əsnə qalsa uşaqlar özünüz həll eləyib yazın. Mən məcazi mənada deyirəm ki, yəni, baxın. Verilən cədvəllərdə eyni rəngli xanalara yazılan ədədlərin cəmini tapın. Məsələn, mən baxıram ki, A xanası qırmızı. Deməli, mən qırmızı xanalardakı 5152 və 1134 toplayıb yazacağım A-ya. Məsəl üçün, 4-ün 2-nin üzərinə 4-ü gəlirəm, edir 6. 5-in üstünə 1-i gəlirəm, edir 6. 1-in üstünə 3-ü gəlirəm. Yox, bir dəqiqə uşaqlar, mən nəyə sönə gəldim? 2-in üstünə 4 gəldim, 6. 5-in üstünə 3 gəldim, 8 yazmalıyam bura. 8. 1-in üzərinə 3-ü gəlirəm, edir 4. 5-in üstünə 1 gəlirəm, edir 6. 6486. İndi, bax, B göydür. Burada göy damadakiləri toplayacaqsınız. Gəlin, toplayaq uşaqlar. 7-nin üstünə, baxın, 7 təkliyin üzərinə 1 təklik gəlir. Mən dedikcə siz baxın da, yəni mən istəmirəm bir də uzadım. 1 onluğun üzərinə 1 onluq gəlir, edir 2. 1 yüzlüğün üzərinə 2 yüzlük gəlirik, edir 3. 2 milliyin üzərinə 6 millik də gəlirik, edir 8. 8300. Yox, uşaqlar, 8328 eləməlidir. Mən burada 7-nin üstünə 1 gəlib 7 yazmışam. Heç də diqqətsiz oluram. Sonra burada bənövşəyi 1278-in üzərinə 3464-ü gəlirik, yazırıq. Bura mən baxım görüm yazmışamsa artıq hazır formasını sizə göstərim. Deməli, biz harada qalmışdıq? 1278 haradaydı? 1278-in üzərinə 3464-ü gələndə 4-ün üstünə 8 gəlir. 8-in üstünə 4, 12, 2 yazırıq, 1 əlavə edirik onluqlara. 7-in üstünə 6 gələndə 13, 1 də əlavə edirik 14, 4 yazırıq, 1 əlavə edirik yüzlüklərə. 2-in üstünə 4, 6, 1 də əlavə edirik 7. 1-in də üstünə 3 gələndə 4 edirik. 4742. Deməli, C-yə 4742 yazırıq. Baxın, burada da aşağıda yazmışam ki, hara yazmalıyıq. Burada D-yə isə 6263 yazacağıq. Baxın, bura yaşılları, baxın, yaşılları toplayıb 6263 yazacağıq. Və burada da eyni qayda ilə, baxın, yazmışam burada. Burada nə idi bu? Düşmüyüb. E-dir hər halda, yoxsa nə idi? Yox, E-dir, F-dir, G-dir, bu da H olmalıdır. Diqqətinizə görə təşəkkür edirəm.